Hər kəsə salam dostlar, sizinlə mən Rəhimli Məmnə xatun. Yorumlardan görürəm ki, siz çox tez vloqlar istəyirsiniz, ona görə çalışacağam sizə çoxlu yay vloqları çəkim, çünki artıq yay gəldi, məktəb getdi, axırı çox gözəl. Hə, bu arada indi saat 9-a işləyib, 9-un yarısıdır və bugün iyunun 13-üdür. Məncə başa düşdünüz, yəni bugün 11-lərin son zəngidir və biz bacımla qərar gəldik ki, gedək 11-lərin son zənginə baxaq. Çünki orada da bizim bəzi tanışlarımız falan var ki, hansıları bəlkə axırıncı dəfə görə bilərik. Pis məndə çıxmasın. Çox danışmayaq, çünki vaxt gedir, mən də tələsməliyəm. Əlbəttə ki, mən hər yerə gecikirəm. Ona görə biraz tələsək. Gəlin sizə göstərim mən nə geyinəcəm. Mən geyinəcəm belə qara cins. It's basic, düzmü dedim? Hə. Bu qara cinsimi geyinəcəm. Üstdən adi standart ağ kofta və belə bir qara köynək, səhvləməmsə elə deyil. Axırı başqa. Aksesuar olaraq nə götürəcəm? Mənim ən sevdiyim sep bundan. Belə sırğalar, saat, geçəndirmi? Və belə üzük. Mən hazıram. Bəlkə üzüyü çıxardım ya da sepi. Demək, istəyirəm indi tez üzümə krem vurum. Bu kremdən istifadə edirəm. Bu çantanı da götürmüşük. İçində Spirit Power Bank, kaşlok. Bir dənə bu rezin götürürəm. Unutmamış tez ətir də vurum. Anamındır. Hazırıq. Mən unudurdum. Demək dostlar, mən özüm səhər yeməyi yeyən biri deyiləm. Amma D vitamini içirəm və içmək üçün də səhər yeməyi yemək lazımdır. Mən səhər yeməyi yemişəm ki, yalnız D vitamini içim. Unudurdum. Yaxşı ki, yadıma düşdü. İndi tam hazırıq. Gedirik son zəngə, məktəbə, bilməm. Axırı gedirik. Gedirik Mənsəyə. Kimsə səni gözləyir, kimdən olacaqsa belə. Mən artıq evdəyəm. Sözün düzü çox yorğunam, dəhşət. Çünki saat 7-də oyanmışam. Saat 7-dən oyanıb tez riyaziyyatımı eləyirdim, ondan məncə çox yorğunam. Müəllim mənə bu kvadrat köklərinə aid 100-dən test veribdi. Onun mən deyəsən 72 dərsini yazmışam. Qaldı qalanı işləmək, ona görə gəlin tez onları da yazaq. Üstə gəlsin 5. 7. 3 üstə gəlsin 3. 6. 2 üstə gəlsin 3. 5. 8 üstə gəlsin 1. 9.
100 dənə testi yazdım. Şükür. Demək mənə dostum yazdı. Dedi ki, düşürsənmi parka? Dedim, hə. Bu arada da isə getirəydi üzümü falan çəkmədim. Çünki kopya eyni paltarda, eyni aksesuarlarla demək olar ki, gedirəm. Bir dənə də şey taxacağım. Açar nə idi? Mən niyə saat açar deyirəm? Başım işləmir. Saat taxmağı unutdum. Yenə açar deyəsiydim. Rəhim də yoxdur. Vlog çəksən. Leman. Mən oradan Qadınlardan qorxur. Arı hardasan? Salamlar. Salam xatun izləyiciləri. Nə dərsiniz? Kanala indi bu dəqiqə bu saniyə abunə olub like atmağı, yorum yazmağı unutmayın. Bəli, xatuna telefon qəsdini ola bilərəm artıq. Geçək. Sağ ol. Arıdan da baxırıq. Ben size götürürüm. Kaldır beni. Sen de burada tutuyorsun mı? Ayaqlarım zaten dolusan. Dadlıya da gəlsən, bura da gəlsən. Ayaqlarım deməli deyirəm ki, deyir ki, ayaqlarım dadlıya gedəsiyəm. Deyirəm dadlıya hara getsəm, parka gəlmirikmi? Belə elə. Hey, belə eləyirsən. Nə varsa. Sağ ol. Su butulkasıyla da gitti. Olmazsa olmaz. Füsi almışam və qayıdıram evə. Dostlar, indi axırı axşamdır. Bugünkü gün sona çatır. Sabah məncə daha da maraqlı olacaq. Mən də indi məncə yatacağam. Sabahki gün görüşərik. İkinci günə xoş gəlmisiniz. Saçım biraz əyri oldu, fikir verməyə düzəldəcəm. Deməli, məncə birinci gündən də eşitdiyiniz kimi bugün mənim bəzi planlarım var. Biz bugün siniflə istədik gedək dadlıya. Siniflə deyikdə də daha doğrusu elə bir müəllimlə, bir də 4-5 uşaqla gedirik dadlıya. Səhv eləmirəmsə saat 2-də falan artıq orada olacağam. Bu arada hələ ki yadımdan çıxmamış dərmanımı içim. Yadımdan çıxmamış da vitamin, bu səhv vitamindir. Vitamini içim. Mən bugün biraz tez durdum. Daha doğrusu tez durdum deyək də həmişə saat bilmirəm. Artıq məktəbdə nə bir mənim belə vərdişim çıxdı ki, saat 7-də, 8-də mən artıq qalxıram. Yəni saatsız falan, sadəcə özüm belə öyrəşdirdim. Saat 7-də, 8-də artıq qalxıram mən. Qalxdım, tez başladım video editləməyə. Sonra isə heç nə eləmədim. İndi planlayıram. Məncə dərs oxuyum. Dünən riyaziyyatımla yaxşı məşğul oldum. Bugün Azərbaycan dilini oxumaq planlayıram. Yəni riyaziyyat da buraxmıram. Sadəcə riyaziyyatı da biraz qaydanı təkrarlasam yaxşıdır. Azərbaycan dilindən də adi qaydanı oxumaq. Çünki qayda özü əməllidir. Yəni həqiqətən qayda özü uzundur. Bir də qayda oxuyacağam. İndi planım budur. Bəlkə saçımı düzləşdirməliyəm. Baxanda ürəyim sıxılır, elə bir düzləşdirməliyəm. Oxuduq. Привет. Привет. Mən gəldi ki, siz bu günü artıq mən videolarımda çox tez-tez görürsünüz. Bu ilə bunun arasında fərq var deyiləm. Saçım hazırdır. Düzdür, değil mi dedim? Düzdür mü? Burası düzdür. Yenə deyirəm, saçım hazırdır. Demək dostlar, ilk öncə düzü başqa şey geyməyi planlayırdım. İnsə başqa şey geyməyi planlayıram. Çünki havaya baxıram. Yəni
Hə, yəni o qədər də yaxşı oxşamır. Belə qara koftam. Altdan da bu cins şalvarı. Üstdən jaket götürürəm. Üzük, sep, bir də bu sırğa. Budur bu. Və sumka olaraq bunu götürəcəm. Böyle uzun oldu. Oo. Hadi kız. Böyle çaresizlik. Bizim meyve yoxdur. Dövmə lazımdır. Strawberry challenge. Soft drink. Sell water, qazlı su. Sparkling water. Gazsız. O gazsız. Da katlı da koysunlar. Ha, 5 yemək yeri. Bir dakika kapı dişeceğim. Çıkardı be goboş. Cheers. Dəfəli bizdən olsun. Saxlı. Siz gedib parkda bizə verərsiniz. Pul yığdıq pulu. Hamı getdi, biz qaldıq. Öməli hava yağışı deyər. Demək dostlarım, mən qayıtdım evə, yatdım, durdum və yenə gedirəm çölə. Dostlarımla görüşürük. Yeni kombin seçmək. Ay Allah, heç nə seçəmirəm. Açıq rəngdə cins şalvarım, belə bir ağ koftam var, onu düşünürəm. Bəlkə elə onu geyim. Üstdən götürərəm, məncə elə o jaketi götürəcəm. Və bu sırğalar. Öyləyim. Arkadaş. Doğrudan düz dedi, hazırıq artıq. Biz getdik hara? Parka. Gedirik parka. Bu topdu bu arada. Oldu. Bilmem senden baktım. Selam ya. Çok güzel. İkinci gündən sən vlog ikinci gün. Ben Qızı 2 gündə arabada görəmir. ben 2 gündür. Görsünüz məsəl dostlar. Ay Allah. Ay Allah. Deməli ya dostlar, bu. Mən bunu çəkirəm. Mərcək. Bu termos Vufdandır. Vuf şəhər salma var ya Bakıda. Hər an Oxuna. İştirak elifdə. O da şeydə 2 dənə bilmənlərə bir nüma gətirdi. Alın. Bu qədər. Bilirəm. Bunu qoyasan az yerə belə çək. Orada mahnı da O xatın 2 əldən, bir əldən eləyir. Ay seni duyacağım. Səni döyəcək. Amma qarsan xatın. Oturursan da. Oha! Turuflar orada 4-5 maşın. Buradan çəkib 4 tane. Sənə bax. Aha. Səhv emojiləri. Oo, ne pis. Ne qəşəngdir. Aa. 8-dən sonra 10 gəldi. Bacım deyib, bu sənə mən. 9 yalandan çıktı. 9 hə.
10, Biz 12, Olmaz. 14, 15, 16, 17, 18, 19, 20. Kısa mı ağrıdı? Hadi kutu. 1. Kısa mı ağrıdı? 20'den oldum geldi. Evdəyəm və ikinci gündə belə sona çatır. Beləm indi keçdi. Bilmirəm yatacağam yoxsa yox. Sadəcə artıq deyirəm ikinci günün sonuna çatır. Üçüncü gün görüşərik. Üçüncü günə xoş gəlmisiniz. Demək dostlar, bu gün planları da deyə bilərəm ki, mükəmməldir, yəni mənim üçün əsasən də. Salam. Çok zorlak Demək dostlar, biz indi gedirik sushi sana. Öz dostlarımızla gedirik sushi sana. Görüşəcəyik parkda, oradan da gedirik sushi sana. Axı, yəni sizə göstərim mən nə geyinəcəm. Giyinəcəm it's basic. Ay bansuz. It's basic. Axı belə bir qara cinsimi və bu koftanı mən niyə koftalar göstərəndə belə bərbad görsənirəm. Bu koftanı geyindim, hazıram. Qızıl sırğam. Qızıl sırğa nə idi? Qızıl deyil, yalan. Bir də yox, fikrimi dəyişirəm. Koftamı giymək istəyirəm çünki çox sevirəm koftanı. Bu jaketi geyindim. Yəni bilirəm ki, çıxardacağam amma yenə də olsun. Demək dostlar, üstdən bir dənə də yaxşı deməyəcəm amma neysə hər şey qara-qara geyindim daha heç nə olmaz. Tam yayılır dostlar, tam yayılır. Hər şey qapqara. Cinsdən tutmuş jaketə qədər axırı. Bütün qara olduğunuzda məncə fikir verməyək. Geçəndir. Mənə xoşuma gəlir. Ən vacib odur ki, mənə xoşuma gəlsin. Bu qədər gedirik sushi yeməyə. Ne dersen? Ya sen ne dersen? Böyle burada sushi ye. Biz hardayıq? Bu ağaçlar var burada yanında. Bundan yanında bura çıxmışıq. Oydu bura nə şey. Minik xatun. Vloga video. Bugün çəkiliş aparam mənəm və operatorunuz mənəm. Hə. Səbəs. Yolu bilirəm. Amma bu xanım mənə güvənmədi və navigatora baxdı. Yox, mən sadəcə vaxta görə baxdım navigatora. Yox. Deməli düz ordadır bax. Çox minnət bir tabelası görsəniz. Şükür ki çatdıq həqiqətən siz sana. Gün altı pişdik biz. Sen dilerəm. Oy oy. Yes, I do. I do. Yaxşıya bilərsin. Çok götürdüm. Normal. Aha. Onda neçə basabilir? Ondan yesin. Dilimi suyuna çekiyorum. Doyduk. Tonlu, yəqin ki. Paltar, hər şey qaydasında. Hər şey qədəsində. Gedirik. Sağ olun. Biraz fazla yoruldu. Bu qədər. Hə, bu qədər idi. Hazır like atın. İnanma. Nəstis, abunə olun. Qarışıq oldu. Oy. Mən həmişəki kimi çox pis düşürəm. Aa, bəs də. İndi dənizlə görüşdük park. Axırı indi dənizlə parkda görüşdük. Voleybol oynamaq Bəli. Aa, danışamıram. Axırı dənizlə parkda görüşdük, indi voleybol oynayacağıq. Hadi danışamıram. Axırı başa düşdünüz bu qədər.
Dostlar, bu 3 günlük vlog da belə son çatır. Düzün desəm, bu 3 gün əsasən də mənim üçün çox maraqlı və həqiqətən çox əyləncəli idi. Demək olar ki, bu 3 gün ilə yaxın dostlarımla keçirdim və yəni dediyim kimi də çox əyləncəli idi. Elə istərdim ki, bütün yay tətilim də belə keçsin və ümid edirəm ki, siz də bu videonu bəyəndiniz. Bəyəndinizsə like atıb, yorum yazıb və abunə olmağı unutmayın. Sizinlə mən Rəhimli Məmnə xatun. Görüşəndək, sağ olun.